Vitir namazı gece namazlarının sonuncusudur. Ve o kimsə ki namaza qalxmağına əmindir, güman edir ki namaza qalxa biləcək, bu zaman vitrini sola saxlaması yaxşıdır. Əgər yox, yorğundur və yaxud da ki yuxusuzdur, bilir ki gecə namazına dura bilməyəcək, sübh namazından, səhər namazından əvvəl qalxa bilməyəcək, bu zaman qılıb yatması daha yaxşıdır. Və həmçinin vitir namazının vaxtı fəcrin daxil olmasına qədərdir. Yəni səhər namazının əzanı verildisə, artıq vitir namazının vaxtı bitir. Və həmçinin vitir namazı gecə namazını qıldıqdan sonra olur. Sünnə olan budur. Yəni insan doğru deyil ki, vitir namazını qılandan sonra artıq rəkət qılsın. Sünnə olan budur ki, gecə namazı qılmaq istəyirsən, qalxırsan, qılırsan. Qalxırsan, qılırsan, sadəcə sonunda bir rəkətlə tamamlayırsan, vitirlə bağlayırsan. Və vitir namazından əvvəl namazı qılıb və vitir namazı ilə gecə namazlarını bağlamaq bu özü sünnədir. Və dediyimiz kimi əvvəldə heç bir namaz qılmadan bir rəkət də olsa qılaraq vitir namazını bağlamaq da icazəlidir. Və bu barədə də həmçinin hədis var və sahabələr də buna əməl etmişdir.